Azərbaycan dilində xəbərlər proqramı Muambenin 20.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovadır. Rusiyanın Ukraynanın təcavüzü səhər saatlarından genişlənib. Rusiyanın Ukrayna şəhərlərini, o cümlədən Kiyevi bombalaması ilə bağlı xəbərlər yayılır. Yerli medianın məlumatından görə paytaxtı Rusiya qanadı raketlərlə bombalayıb. Raketlərdən biri Obolon rayonundakı evə düşüb, hadisə yanğınla nəticələnib. 2 nəfər vəfat edib, 16 nəfər yaralanıb. Səhər Antonov zavodu da bombalanıb, nəticədə 2 nəfər həlak olub. Rusiya güvələrinin Naxtırqa şəhərində evləri bombalaması nəticəsində ən az 3 nəfər həlak olub, məlumatı yerli hökumət yayıb. Bundan əlavə Ukrayna ordusu ötən sutka ərzində 4 Rusiya təyyarəsi və 3 helikopteri vurub. Kiyev vilayətinin strateji istiqamətlərindən birində düşməni Su-35, Su-34, Su-25 təyyarələrindən ibarət qrup Ukrayna hərbçilərinin müdafiə bölgələrinə raket zərbəsi endirməyə cəhd göstərsə də, buna cavab olaraq Ukrayna hərbçiləri zenit raketləri atdı. Ukrayna ordusunun baş qərargahına məlumatına əsasən, beynəlxalq humanitar hüquq normalarına məhəl qoymayan rusiyalı işğalçılar Ukraynada hərbi və mülki infrastrukturu məhv etməyə davam edir. Belarus ərazisinə İskəndər tipli raketin buraxılması davam edir. Volodymyr Zelenski təcili olaraq səmanın bağlanmasını tələb edir. Əgər NATO səmamızı bağlanmazsa, Rusiya raketləri NATO ərazisinə düşəcək. Bu barədə Ukrayna prezidenti Zelenski sosial şəbəkədə yazır və müharibəni əks etdirən şəkillər paylaşır. Mən ötənin NATO liderlərinə xəbərdarlıq etmişdim ki, Rusiya qarşı sərt sanksiyalar tətbiq edilməsə, o müharibəyə başlayacaqdı və mən haqlı idim. İndi isə deyirəm ki, Ukrayna hava məkanını bağlamasanız, raketlər sizin ölkələrinizin ərazisinə, NATO ərazisinə düşəcək. Bu an məsələsidir, deyə Zelenski yazır. Təəssüf ki, Almaniyadakı Rusiya hökumətinin formalaşması həqiqətən böyük rol oynayıb. Ümid edirik ki, o Rusiya hərbi avtomobillərinin dayandırılması üçün çox işlər görəcək. Bu barədə Ukrayna Xarici İşlər Nazirliyinin rəhbəri bildirib. Dmitro Kuleba Almaniya telekanallarından birinə müsahibə verib. Onun sözlərinə görə Almaniya və Ukrayna tərəfdaşdır və rəsmi Kiyev müharibə zamanı Almaniyadan bir neçə növ yardım gözləyir. İlk növbədə Ukraynanın lazımi müdafiə üçün silaha ehtiyacı var. Bəlkə də özümüzü müdafiə edə bilmək üçün lazım olan bütün silahları əldə etməyimizin vaxtı yetişib. Mən Almaniyanın sanksiyalarda lider mövqe tutmasını istərdim, deyə Kuleba bildirib. Ukrayna Xarici İşlər Nazirinin sözlərinə görə Ukrayna mütləq Avropa İttifaqı üzvü olmalıdır. Ukraynada davam edən müharibə Gürcüstan Avropa İttifaqına müraciəti. Avropada keçirilən görüşlər, siyasi birlik və ölkəyə ziyan vuran bəyanatlar. Prezidentin parlamentdəki çıxışının əsas məqamları bunlar idi. Salim Zurabişvili Avropa İttifaqına İnteqrasiya üzrə Dövlət Naziri postunun yaradılması təşəbbüsü ilə çıxış edib. Gürcüstan prezidenti parlament tribunasından Ukrayna hakimiyyətinin səfiri geri qaytarmağa çağırıb və Gürcüstan dəstəyini bir daha təsdiqləyib. İllik hesabatın təqdimatından sonra siyasi qrupların rəhbərləri parlament tribunasından prezidentin çıxışını qiymətləndiriblər. Gürcüstanın Avropa İttifaqına üzvlüyü ilə bağlı qətnaməni parlament bu həftə keçiriləcək, plenar iclasda müzakirə edəcək. İstər müxalifətin bir hissəsi, istərsə də iqtidar komandası bu məsələdə parlament birliyinin vacib olduğu qənaətindədir. Qanunvericilər bildirirlər ki, Avropa İttifaqına üzvlü statusunun əldə edilməsi Gürcü xalqının iradəsini ifadə edəcək. Siyasi partiya nümayəndələri ABŞ-ın Helsinki komissiyasının Ukrayna və Gürcüstana NATO-ya üzv olmayan əsas müttəfiq statusu vermə çağırışına münasibət bildirirlər. Müxalifət təşəbbüsü müsbət qiymətləndirir. Onların fikrincə bu, ölkənin etməli olduğu fürsətdir və hökumət bunun üçün konkret addımlar atmalıdır. Hakim komanda isə qeyd edir ki, bu, Gürcüstan beynəlxalq aləmdə böyük dəstəyə malik olduğunu bir daha sübut edir. Xatırladaq ki, Helsinki komissiyası prezident Joe Biden-i Ukrayna və Gürcüstana NATO üzvü olmayan əsas müttəfiq statusu verməyə çağırır. Onu kongresmenlər Steve Cohen, Joe Wilson və Richard Hudson imzalayır. ABŞ qanunvericiləri ABŞ administrasiyası NATO üzvlüyünə dəstəyini artırmağa çağırırlar. NATO baş katibinin Qafqaz və Mərkəzi Asiya üzrə xüsusi nümayəndəsi Xavier Kolomina işğal altındakı Abxaziyada parlament seçkilərinin keçirilməsi məsələsinə münasibət bildirir. Xavier Kolominanın sözlərinə görə NATO seçkinin legitimliyini tanımır. NATO Gürcüstanın Abxaziya bölgəsində şənbə günü keçirilən seçkilərin legitimliyini tanımır. Alyans Gürcüstan beynəlxalq səviyyədə tanınmış sərhədlər daxilində suverenliyini və ərazi bütövlüyünü dəstəkləməyə davam edir. Bu barədə NATO baş katibinin Qafqaz və Mərkəzi Asiya üzrə xüsusi nümayəndəsi Xavier Kolomina Twitter səhifəsində yazıb. Martın 12-sində işğal olmuş Abxaziyada parlament seçkilər keçirilib.
Çernobıl Atom Elektrik Stansiyasına elektrik enerjisinin verilməsi bərpa edilib. Bu barədə Ukraynanın energetika naziri German Galushenko məlumat verib. Ukraynalı nazirin sözlərinə görə AES-də elektrik enerjisi öz sağlamlıqlarını riskə ataraq mümkün nüvə fəlakətini zərərsizləşdirən Ukrenergo və elektriklərin səyləri nəticəsində bərpa edilib. Ukrayna hökumətinin nümayəndəsi Avropa Komissiyasından, Beynəlxalq Atom Enerjisi Agentliyindən, BMT-dən və ATƏT-dən nüvə obyektlərinin qorunmasına yardım istəyir. Galushenkonun sözlərinə görə, Rusiya qoşunları AES-i tərk etməli və Ukraynanın nüvə obyektlərinin ətrafında 30 kilometrlik hərbisizləşdirilmiş zona yaratmalıdırlar. Çinin ABŞ-dakı səfirliyinin mətbuat katibi Liu Pengye bildirib ki, rəsmi Moskvanın Pekindən hərbi yardım istəməsi ilə bağlı heç bir xəbər eşitmə. Məlumatı Reuters agentliyi yayır. Ukraynadakı vəziyyət həqiqətən narahat edicidir. Hazırda əsas prioritet gərginliyin artmaması və ya nəzarətdən çıxmamasıdır, deyə Liu Pengye bildirib. The Financial Times və Washington Post qəzetləri Rusiyanın Çindən hərbi yardım istədiyinə dair məlumat yayıb. Bu sizə bugünü çatdıracağım son xəbəridir. Sizinlə sabahədək sağollaşıram. Sağ olun, salamat qalın.